artık konkret karar verildi. Ağır, sertleştirilmiş karantin rejiminin COVID-19 ile mübarizada heç bir faydasının olmadığı, hatta zararının çox olduğu görüldü. Reportör.az haber verdi ki, bunu Aparalel verilişində Milli Mədisin Səhiyyə Komitəsinin sədr mavini tibb elmləri doktoru Rəşad Mahmudov deyib. O bildirib ki, əslində ağır karantin rejiminin zərərinin çox olduğunu hamı bilirdi. Tibbi nöqteyi nəzərdən faydasına görə bu olunurdu. Görüldü ki, faydası da yoxdur. Yəni, ən ağır forma olsa belə, bundan sonra parklarımız bağlanmayacaq. Bu hadisələr əslində yeni bir təcrübə oldu. Bu təcrübələrlə birlikdə məhdudiyyətlərin bizim üzərimizdə yaratmış olduğu məcburiyyət içində qalan fiziki passivlik əlbəttə ki, nəticəsini verir.